Efirdədir və bugün ayın 25-i həftənin cümə günü studiyamızda həkimləri təqdim edirəm. Həkimlər və bir də balçı qonağımız var ki, mən həmişə ondan danışanda ağız dolusu danışıram. Demək, doktor Elnur Rəhimov, bilirsiniz ki, bizim verilişimizdə daimi iştirak eləyir və uroloq, androloq, Türk və Avropa uroloqlar cəmiyyətinin üzvü. Son zamanlar isə Amerikada Cleveland Universitetində xüsusi kurs keçmiş Seymur Mehdiyev qonağımızdır. Hər biriniz xoş gəlmişsiniz. Və bir də mən Fikrət Musayev sizin qonağınızam ki, əziz tamaşaçılar, xatırladıram, telefonlarımız açıqdır. 510-32-79 və 492-16-20 açıqdır. Bir daha xatırladıram. 510-32-79 və 492-16-20. Və 69-74 SMS ünvanımız da açıqdır ki, buyurun, SMS-lər vasitəsilə suallarınızı bizi ünvanlayın, suallarınıza da cavablandıracağım. Bizim söhbətimiz bu həftənin ərzində sonsuzluqla bağlı oldu və bununla bağlı bizim SMS-lər çox gəlib. Yəni, məsələn, varikoseli ilə bağlı SMS gəlib ki, yazır ki, salam, mən damar genişlənməsindən əməliyyat olunmuşam, 5 aydır evliyəm, həkimdə olmuşam, məndə olan faiz öncə 4-18-20 olubsa, hal-hazırda fizioterapiya olmuşam, həkim bunu məndə damara görədir deyir, yazır və faizin aşağı olması dəfələrlə tabletka qəbul etmişəm, xüsusi adını da yazdım, mən adını çəkmirəm tabletkanın, amma başqa mənə daha nə köməklər ola bilər və yaxud da hansı müayənəni aparmalıyam, soruşur bunu. Zəhmət olmasın, Seymur doktor, buna bir qısa aydınlıq gətirək və cavablandıraq bu SMS-i. Buyuruz. Öncə, Fikrət Hanım, daha yaxşı olar ki, bu sonsuzluğun ümumi yaranma səbəblərini bir statistik rəqəmlər nəzər etirək. Daha sonra sual artıq öz zamını tapmış olacaq. Bugünkü verilişdə, ötən iki verilişdə uroloji, yəni daş mövzusundan, prostat böyüməsi adenomadan daha bir qədər fərqli urolojinin bir qolu olan androloji kişi sonsuzluğu ilə bağlı danışacaq. Nədir sonsuzluq, hansı səbəblərdən yaranır, nədən daha çox son dönəmlərdə artmışdır? Qısaca bu barədə məlumat verək. Bildiyimiz kimi sonsuzluq yeni ailə qurmuş cütlüyün bir il ərzində qorunmadan cinsi münasibət nəticəsində bir il ərzində hamiləlik olmaması sonsuzluq adlanır. Sonsuzluğun iki forması var, birincili və ikincili. Qeyd etdiyim birincili sonsuzluqdur və ailədə bir və ya bir neçə övlad olub, növbəti övladın istənməsinə baxmayaraq, eyni şərtdə bir il ərzində hamiləlik olmaması sekundər, yəni ikincili sonsuzluq adlanır. Sonsuzluq Azərbaycanda daha çox son illərə qədər əsas faktoru biz qadınlarda, biz deyil, daha çox qadınlarda axtarılırdı, yəni həkimə daha çox qadınlar müraciət edirdi. Amma son illərdə artıq bunun qadınlarda olduğu qədər də eyni payın kişilərdə olduğu görülür. Statistik rəqəmlərə fikir versək, sonsuzluğun təxminən 40-45% qadınların və bir o qədəri, hətta ondan da daha artıq son illərdə görülür, kişilərin payına, yəni kişilərin üzərinə düşür bu. Kişi sonsuzluğunun yaranmasına bir çox səbəb var və öncə qeyd edim ki, hər bir, həm qadın, həm kişi bütün analizləri, yəni kişidə spermoqramması və digər sonsuzluqla bağlı digər bütün reproduktiv sistemdə hər hansı bir problem yoxsa, qadında da eyni zamanda heç bir problem yoxsa, yəni hamiləlik, maylanma qabiliyyətinə bağlı hər hansı bir problem yoxsa, bu cütlüklərin təxminən yeni ailə qurmuşların 25%-ində hamiləlik baş verməz. Bunun səbəbi açıqlanamayan, yəni səbəbi bilinməyən bir infertil bölümü adlanır. Yəni, təxminən 25%-də səbəb bilinmədən hamiləlik olmaz və digər yerdə qalan 75%-in bir sıra səbəbləri vardır. Ümumiyyətlə, kişi sonsuzluğun yaranma səbəbi təxminən 16 qrupda bölünür, amma bunlardan daha çox rast gəlinəni ilk birinci sırada Avropa Uroloji Qaydalarına əsasən, yəni Avropanın verdiyi qaydalara görə bu Dünya Səhiyyə Təşkilatının bütün ölkələrdən apardığı ümumiləşmiş nəticələr əsasən bu qaydalar verilir. İlk sırada varikosel, hansı ki damar genişlənməsi, Fikrət müəllim qeyd etdiyi bu sualla bağlı. Təxminən 30-35% kişi sonsuzluğunun səbəbi varikosel ilə bağlıdır, yəni damar genişlənməsi ilə bağlıdır. Bundan sonraki sıralarda kriptarxizm uşaqlarda daha çox rast gəlinən, daha sonra genetik xəstəliklər, hormonal xəstəliklər, travmalar, şualanmaya, radiasiya, anomaliyalar, anadan gəlmə və doğuş travmaları və bir çox səbəblər sonsuzluğa yol açır. Bunlardan daha çox rast gəlinəni ilk sırada olanı varikoseldir. Təbii ki, kişi sonsuzluğun əsas səbəbkarı varikoseldir. Təxminən birincili sonsuzluğun 30-35%-ini təşkil etdiyi halda, ikincili sonsuzluğun, yəni bir və ya bir neçə övlad olub, ikinci
övladın olmasına baxmayaraq, bu kişilerde təxminən 60-70%'a kadar səbəbini varikosil damar genişlənməsi təşkil edir. Öncəki verilişdə damar genişlənməsinə bağlı qısaca məlumat vermişdi. Daha çox açıqlamasını versək, damar genişlənməsi varikosil kişilər bu qadınlarda ayaqda olan damarlarla qarışdırmayaq. O kişilərə məxsus, yəni genital orqanında olan damar genişlənməsi nəzərə alınır. Bu damar genişlənməsinin bir çox səbəbi vardır. Əsas səbəblərdən biri genetik, ağır fiziki işlərlə məşğul olmaq, iş şəraiti və ya oturaq həyat tərzi. Yəni, kiçik çanaqda qan dövranında olan problemlerden yaranan damar genişlənməsidir. Nə baş verir damar genişlənməsində? İki cinsiyyət orqanı ətrafında damarların genişlənməsi və genişlənmiş damarlarda normaldan artıq qan yığılaraq bu cinsi orqanların qidalanmasının çətinləşməsinə səbəb olur. Yəni, cinsiyyət orqanları hansı ki reproduktiv sistemi həyata keçirən və sperma yaranmasında bilavasitə rol oynayan cinsiyyət orqanları qidalanması pozulur. Qidalanma pozulma nəticəsində onun hazırladığı məhsul, yəni spermanın sayı və faizində azalma baş verir ki, bu da varikosilin əsas vurduğu zərərdir ki, varikosil nəticəsində. Bu arada daha sonra irəli məlumat verəcək və şəxsin sualına qısaca qayıtsaq, varikosil zamanı... Bu zaman, bu demək, bu artıq burada dediyim kimi, əməliyyat olunur və dərman atır və ümumiyyətlə, daha hansı bir... varikosilin yalnız, bugün dünyada yalnız tək bir müalicə üsulu var, bu da cərrahi üsulu. Hansı ki az sonra bu barədə daha ətraflı məlumat verəcək. Yəni cərrahidən başqa varikoselin bir müalicə üsulu yox. Varikoselin hər hansı bir dərmanla müalicəsi yoxdur. Artıq bu cərrahi əməliyyat olunub. Amma ya əməliyyat, burada əgər əməliyyat olunubsa, əməliyyat olunmuş şəxs 3 ay sonra təkrar sperma analizi verməsi mütləqdir. Əməliyyatdan öncəki ilə sonrakını müqayisə etmək, sayında və faizində artım varmı? 3 ayla 6 ay arası əksər hamiləliyin baş verdiyi aylarda 6 ayla 9 ay arası gözləmə və əgər 9 ay keçmişsə əməliyyatdan bu əməliyyatdan artıq fayda gözləməyə dəyməz. Digər alternativ üsullardan istifadə etmək lazımdır. Bu varikosilin müalicəsi ilə bağlı daha geniş məlumat veriləcək biraz sonra. Təşəkkür edirəm. Elnur Həkim, əgər əlavəniz varsa buyurun, əgər yoxsa zəngləriniz var, icazə versəniz qəbul edəyəm. Buyurun, zəngləri qəbul edəyək. Alo. Alo. Bəli. Buyurun. Alo, salam. Əleyküm əsalam. Şirət müəllim, sizi də həkimləriniz də salamlayıram. Təşəkkür edirəm, buyurun. Mənim sualım böyrəkdən biraz aşağı CD kanalında daralma var. Daralma var. Bəli, onun haqqında məlumat öyrənmək istəyirəm ki, hansı otlarla müalicə var? Siz bir şey soruşum, bu neçə vaxt baş verir və tutaq ki, hansı müalicələri aparmısınız? Siz bundan qabaq müalicələr aparmısınız heç? Mən müalicə aparmamışam, düzünü bilsəniz, indi biraz daralma artıb. Yəni bu daralmanı sizə həkim təyin edib də, yoxsa özünüz belə fərziyə irəli sürürsünüz? Yox, mən bunu demək ki, həkim göstərkinlə olur. Sual verək. Həkim, sözü istəyirəm, bu daralma... Sinim kanısı açmışız, sinim kanıda göstərdi ki, daralma var. Yəni, hansı şikayətlə həkimə müraciət etdiniz ki, sizdə daralma deyildi? Nəyə əsasən bu diaqnoz qoyuldu? Mənim böyrəyimdə daş var idi, sol böyrəyimdə, dedi, sağ böyrəyimdə nəsə genişlənmə var. Onunla əlaqədar sağ böyrəkdə... Bək, daş çıxdı mı? Yəni, o kanalda olan daş çıxdı mı? Yoxsa hələ yerə... O kanalda olan daş çıxdı, bəli. O sağ böyrəkdə döydü, sol böyrəkdə çıxdı, indi sağ böyrəkdə... Amma indi sağ böyrəkdədir problem. Bəli? İndi sağ böyrəkdədir də problem. Sağ böyrəyin kanalındadır. Aydın oldu. Aydın oldu, təşəkkür edirəm. Sağ olun zənginiz üçün. İkinci zəngi qəbul edəyik. Alo. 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 Tamaşaçımız yəqin ki, bizi ya eşitmir, ya da ola bilsin ki, düşünür ki, biz onunla deyilik. Belə bir şeylər baş verir. Suala qısaca cavabını mənim tərəfindən. Buyuruz. Keçən verilişlərdə bu barədə danışdıq, daşlarla bağlıdır. Bildiyiniz kimi, böyrəkdə olan daşın kanala düşüb, uzun müddət kanalda qaldıqda, ətrafda CD axarının ətrafında ödəyən müəyyən bir şişkinlik yaradır ki, daş çıxdıqdan sonra burada müəyyən bir daranma yaralanır. Daşa bağlı, təbii ki, daşdan da fərqli daranma, burada müəyyən şişlərə bağlı və digər anomaliyalar bağlı daralma olabilir. Yaxşı olardı ki, bu daralmanın yəni sözlə deyil, diaqnostik üsulla təsdiqlənərdi. Həqiqətən bir daralma var və daralma varsa bu böyrədə genişlənmə, hidronefroz dediyimiz, yəni daralma olan yerdə maniyədən sidiyin axışı mümkündürmü, yoxsa bu böyrək fəaliyyətini həyata keçirə bilmir? Yəni, bu təbii ki, bir qədər daha çox cərrahi bir işləmdir. Öncə diaqnozu qoymaq lazımdır. Daralma gerçəkdən varmı? Varsa ona uyğun hansı səbəbdən yaranıb səbəb aradan qaldırmaq lazımdır. Çox bəsit bir işlərdir bunlar, yəni həyata keçirə. Təşəkkür edirəm. Həmişə dediyim kimi yenidə qeyd edəcəm ki, bu müayinə vasitələrini, müayinə kağızlarını hansı analizlərdən keçibsə müraciət eləsin ki, ona doğru bir istiqamət vermək olsun.
sərt və qeyd edirsiniz 561-8501. Yəni bu tipli problemlər çoxdur. Yəni ağırlaşma nə istəmirəm gəlib yaxınlaşsınlar və hər kəs zəng eləyəndə deyir ki, müəyyən hansısa otlarla, yəni xahiş edirəm otlarla deməyin, yəni dərman bitkiləri ilə hansısa bir müalicə vasitələri var təbii ki, amma ki biz diaqnozu qoyduqdan sonra bunu ancaq deyə bilərik. Mən indi bir də başa hansısa bir müalicə usullarını desəm bu biraz yanlış olacaq. Yenə də deyirəm ki, əgər müraciət olunsa əlimdən gələnə yəni bir şeylər etmək olar. Bayaqki şeylərlə bağlı mən çox mövzudan uzaqlaşmayacağam ki, yəni sonsuzluq həqiqətən də artmış bir problemdir ki, belə deyək də, əgər 15 il əvvəl kimsə qışda pomidor, xiyar istəmirdisə, indi hər kəs onu istəyir. Təbii ki, o zaman da istədiyin meyvələr, qidalar, istifadə elədiyin vasitələrin hamısını genetik modifikasiya olunmuş məhsullar sırasına daxil eləsək, təbii ki, o gedib orqanizmi nə edəcək? Orqanizmin normal hormonal və immunoloji balansı var. Həmin balansı pozacaq və belə bir problemlər yaranacaq. Ona görə də çox da şikayətlənmək lazım deyil ki, niyə bu qədər artdı elədi. Sadəcə müəyyən nəfsləri, müəyyən özlərinə qoyduğu məqsədlərin qarşısını alsalar, bu kifayət qədər azala bilən bir prosesdir. Necə olur ki, 10 il əvvəl Azərbaycanda daha az idi, doktor statistikaları dedi. Amma indi isə digər ölkələrə nisbətən bizdə arta-arta gedir. Yəni bu problemin özündə təkcə bu digər ekoloji vasitələr deyil, insanların özündən də çox şey asılıdır. Bir də deyərdim ki, çox geniş açıqlamalar verə bilmirik və hər zaman da deyilir ki, mən latınca daha çox deyirəm. Kişi orqanı bayaq doktoruna qeyd elədi, xaya epididimis adlanır. Yəni onun epididimis deyərək biz davam eləyəcəyik. Qeyd edeyim ki, uşaqlarda testislərin kriptorxizm, məsələn kriptorxizm xəstəliyinin adını çəkdi ki, yəni onun emməməsi nəticəsində baş verir və sonra gəlirlər 10 yaşında tapırlar, əməliyyat gecikir və sonsuzluğun bir səbəblərindən biri kimi qeyd olunur. Əvvəlki verilişlərdə bu haqda danışdıq. Yəni biz testis dedik dedikdə, yəni bilsinlər ki, söhbət hansı prosesdən gedir. Mən biraz qida vasitələrindən deyəcəm ki, hər kəsin əgər hamiləlikdən öncəki dövrdə, yəni ailə qurmamışdan öncəki dövrdə hər iki fərdin müayinəsinə əsasən, müalicəsinə əsasən müəyyən qidalardan istifadə edəcəklər ki, o qidaları sadəcə immun stimulyatorlar deyil, özlərinin, yəni kişilər hər bir spermoqram analizini verdikdən sonra özləri yavaş-yavaş bu müalicəyə başlamalılar. Biz necə ki qeyd edirik ki, bundan ötürü mütləq keçib uyğunluğuna istifadə etmək və baxıram ki, İlham müəllim qarşısında daha digər əlavə məhsullar var. Mən təsəvvür edirəm ki, reseptimdə həqiqətən də İlham müəllim daha geniş məlumat verər. Perqanı, yəni gülləmi görürəm, çiçək tozun. Bunlar reseptdə çox önəmli rol oynayır. Yəni biraz qabaqlaya bilirik, bir prosesi daha öncə qabaqlaya bilirik. Onu nəzərə alaraq dünən Füzuli müəllim çox gözəl burada bir tərkib hazırladı. Tərkibin demək ən azı bir 5-7 komponentdən ibarət tərkibi idi. Burada bal da daxil idi. Keçi buyunuzu bəhməzi, keçi buyunuzunu tozu və digər məhsullar da orada var idi ki, bu məhsullardan istifadə edərək xüsusi bir məhsul hazırladı. Bu mənə yazırlar ki, həmin dərmanı necə əldə etmək olar? Füzuli doktorun düzəldən dərmanı deyirik və telefonunu deyin. Telefon bax indi bir daha deyirəm. Demək 012-561-8501 Herbaflora şirkətinin Fita klubunun nömrəsidir və həmçinin də 012-561-8501 nömrəsində Elnur həkimlə də görüşə bilirsiniz. Yəni Elnur həkim də orada sizə kifayət qədər lazımi məlumatlar verə bilər. Bu mənada həmən dərmanı da əldə etmək istəsəz, o zaman sizin müraciətiniz, demək, dediyim kimi Fita klubları olmalıdır. O ki qaldı bu bal arı məhsulları ilə bağlı. İndi istəyirəm ki, İlham müəllim də bu barədə biraz danışsın ki, hansı arı məhsulları bugün çox aktualdır və hansı arı məhsullarını biz göstərəcəyik bugün. Bilirsiniz ki, İlham müəllimin də özünün Fitaklub nəzdində arın, balın, pətəyin satış mərkəzi var və bu satış mərkəzində də o öz məhsullarını, həmçinin də bir, belə deyək, ən güclü həkimlərdən biri olan könül doktorun, apiterapiyyət könül doktorun xüsusi reseptləri əsasında hazırlanmış demək, bal məhsullarını və arı məhsullarını satışa çıxarır. Buyurun İlham müəllim. Həkimlərimiz doğru qeyd elədi. Yəni, son zamanlar həqiqətən bu mövzu aktuallaşıb. Ələ xüsusda müqayisələ götürəndə şəhərdə yaşayan insanlar arasında daha çox təsadüf olunur. Bu da nə ilə bağlıdır? Demək olar, ekoloji tarazlığın pozulması, müəyyən düzgün qidalanmamaq, təbii qidalardan uzaqlaşmağın çox təsiri var bu işdə. Yəni, kişilərdə ümumiyyətlə cinsiz zəifliyin yaranmasına səbəb olan bir neçə faktorlar var. Bunlar mütəmadi alkoqol içkilərin qəbul edilməsidir, siqaretin çəkilməsidir, əsəb gərginlikləri, psixoloji pozğunluqlar. Ümumiyyətlə, götürəndə yaşlı insanlarda, cavanlara aid deyil, hər halda yaşlı insanlarda yüksək təzyiqin olması, yəni cinsiz fəaliyyətin pozulmasını gətirib çıxarır. Bunun üçün yəni, müxtəlif xalq tibabət üsulları var, müalicə üsulları var. Bunların arasında arı məhsullarının müstəsna rolu var. Ələ xüsusda qeyd edeyim bu üç məhsulu bal, çiçək tozu
Ve bir de ben getirmişim bugün arı sütünü ilk defa olarak stüdyoya getirmişim. Arı sütü. Bunların üçünün bir yerde birleşmesi dediğim güzel bir məhsul olan perqadı. Bunun tərkibində arı çörəyi deyirlər. Her üç məhsulun izleri var. O turş dadı malik olması onun tərkibində arı sütü olmasından xəbərdarlıq edir. Bu üç məhsulda arı çiçək tozunun bildiğimiz kimi bitkilərdə erkək cinsi hüceyrələrin elementleri olduğuna göre onun tərkibində kişi cinsi hormonları çoxluq təşkil edir. Mən yaxşı olardı ki belə bir resept əlavə edeyim burada. Deməli bir qədər bal, hardasa 300 gram bala, 5 gram arı südü və müəyyən qədər 50 gram, 100 gram nisbətində perqa götürülür və bu 3 nisbətin qarşılığını mütəmadi bir ay pul şəklində istifadə edirlərsə, mümkün deyil ki, nəticə verməsin. Çünki bunun tərkibində olan fermentlər, deyək ki, arı südünün tərkibində 22 amin turşunun hamısı var. Evet. Çiçək tozunun tərkibində amin turşusunun 20-si var. Bu amin turşuların həkimlər bilir ki, orqanizm üçün nə qədər faydalı bir məsələdir. Ona göre de yaxşı olar ki, arı məhsullarından mütəmadi istifadə eləsinler və yaxud da ki, belə götürək. Biz perqanın, mən burada ayrıca təmizlənmiş formasını getirmişim. Buna güləm deyil, bizim güləm deyil. Güləm bunu deyil. Çox çətinliklə əldə olunur. Çünki bunu biz təmizləməkdə məqsəd onu ayrıca olarak balla, arı sütlə qarışdırmaqdır. Amma bunun daha yaxşı, zəhmət olmasa kameranın onu göstərsinlər, çiçək tozunun, gördüyünüz bu gözlüklərdə arı, həmin çiçək tozunu buraya yerləşdirərək, üstünə bal və arı sütü əlavə edərək yani bunu çox güclü bir məhsula çevirmişdi. Bu formada gülən daha yaxşı, daha keyfiyyətli saxlanılır və bunu istifadə eləmək ümumiyyətlə kişilərdə cinsi zəifliyində, pozğunluqlarda çox gözəl effekt verir. Bu dəfələrlə sübut olunub. Mən sizi inandırıram ki, bir ay bu məhsulları istifadə eləsinlər. Mümkün deyil ki, nəticə verməsin. Təşəkkür edirəm. Çox sağ olun. Bizim telefon zəngləriniz var. Xatırladıram ki, 561-8501 və 492-1620 və hal-hazırda 69-74 SMS ünvanımız da açıqdır ki, suallarınızı SMS-lər vasitəsilə də ünvanlaya bilərsiniz. Biz isə qısa reklam fasiləsinə ayrılırıq. Reklamlardan sonra yenə bir yerdə olacağıq. Çarədən ayrılmayın.